Sizi sevdiyim kimi sevənmədim heç kəsi. Sizlə getdi o paklıq, o təmizlik, o saflıq. Sizlə getdi o hisslər, o duyğular, həyəcan. İndi bomboz səhrayam. Gecə gündüz, qaranlıq. Sizi sevdim. Sizi sevdim adam tək. Dəli tək sevdim sizi. Yağışda, qarda sevdim. Küçə-küçə dolaşıb, xəbəriniz olmadı, çox döydüm, çox döyüldüm. Mən ən saf hisslərimi qoruyurdum dalaşıb. Sizin tək gülmür heç kim, sizin tək baxmır heç kim. Bu viranə dünyada sizin tək sevmir heç kim. Siz eləyən nazları edə bilmir başqası. Sizin kimi dəlisov adamı qovmur heç kim. Bircə gülüşünüzdə tapırdım xoşbəxtliyi. Yaddar nələr verirlər, o xoşbəxtlik yoxdur ki. Siz gedəndən tənhayam, qəribəm yer üzündə. Valla, billa, heç yerdə belə təhlük yoxdur, yox. İndi hamınız ana, indi hamınız ayrı. Bəlkə də heç düşmürəm yadınıza, nə bilim, təhmənəmmi görəsən, yoxsa mən tək neçəsi yanıb sizin odunuza, nə bilim. O dəli sevdaların yolu harda kəsildi, o sevgilər ilahi görən harda puç oldu. Mən tək sizi sevmişdim, adam kimi. Biləsiz, heyif, uzağa düşdüm, qayıtmağım gec oldu.